Azərbaycanda 78 yeni koronavirusa yoluxma faktı qeyd alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, xüsusi rejimli xəstəxanalara yerləşdirilən həmin şəxslərdən 17 nəfərinin vəziyyəti ağırdır. 26 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir, digərləri sözlərini normal hiss edirlər, səhhətləri stabildir. Ümumilikdə hazırki dövrdə koronavirus infeksiyasına yoluxmuş 521 şəxsin 32 nəfəri müalicə olunur. 5 nəfər isə vəfat edib, 484 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərara görə kənd təsərrüfatı texnikası hərəkətinə məhdudiyyət qoyulmayan nəqliyyat vasitələri siyasına daxildir. Kənd təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov bildirib ki, yazlıq əkinlərə hazırlıq prosesində heç bir problem yoxdur. Ölkədə toxum, gübrə, şitil və dərman ehtiyatları ilin əvvəlindən formalaşdırılıb, hazırda yazlıq əkinlərin həyata keçirilməsi üçün kifayət qədər ehtiyat mövcuddur. Nazirlər Kabineti müvafiq qərarına əsasən fermerlərin təsərrüfat fəaliyyəti sərbəstdir. O cümlədən əkin işinin aparılması və məhsul yığımına heç bir məhdudiyyət qoyulmuyor və Nazirlər Kabinetinin müvafiq qərarı ilə kənd təsərrüfatı texnikası hərəkətinə məhdudiyyət qoyulmayan nəqliyyat vasitələri siyasına daxil edildi. Yazlıq əkinlərlə bağlı hazırlıq prosesləri tam şəkildə yekunlaşıb. 65 yaşdan yuxarı ahıllar və az təminatlı ailələr üçün gələn həftədən kənd sovqatı başlayır. Aqrar İnkişaf Könüllüləri Təşkilatının sədri Kamran Əliyev bildirib ki, kənd sovqatı ölkənin 50 regionunu əhatə edəcək. Koronavirus epidemiyasının yayılması və xüsusi karantin rejiminin elan olunması ilə əlaqədar olaraq, regionlarda fəaliyyət göstərən Aqrar İnkişaf Könüllüləri xüsusi risk qruplu insanlara və az təminatlı ailələrə ərzaq yardım edəcək. Layihə Aqrar Kredit və İnkişaf Agentliyi, Aqrar Xidmətlər Agentliyi və Agrolizing Açıq Səhmdar Cəmiyyətinin dəstəyi ilə keçiriləcək. Bu yardım paketinin içində gündəlik ərzaq tələbatlarıdır ki, onlar hər hansı bir aptek olsun və yaxud da ki, market olsun, bunlara üst tutmamaları üçün bacardığımız onlara dəstək oluruq. Bu, koronavirus çərçivəsində aparılan kənd sovqat layihəsində 50 region olmaqla 300-dən çox ahıl tənha şəxsləri əhatə etməyə planlaşdırır. Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyası koronavirusla mübarizəyə dəstək fonduna 50 min manat köçürüb. Dünyada yayılmış koronavirusun ölkəmizdə yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 19 mart tarixli fərmanı ilə koronavirusla mübarizəyə dəstək fondu yaradılıb. Bir çox dövlət qurumları, özəl sektorun nümayəndələri, ayrı-ayrı şəxslər bu fonda müəyyən məbləğlərdə maliyyə vəsaiti köçürürlər. Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyası da bu təşəbbüsə qoşulub. 50 min manat vəsaiti koronavirusla mübarizəyə dəstək fonduna köçürüb. İranda daha 158 nəfər koronavirusun qurbanı olub. İran Səhiyyə Nazirliyinin sözcüsü Kiyanuş Cahanpur ölkədə infeksiyadan ölənlərin sayının 3452 nəfər olduğunu açıqlayıb. O bildirib ki, daha 2560 nəfərdə koronavirus aşkarlanıb və bununla da virus daşıyıcılarının sayı 55743 nəfərə çatıb. Cahanpur həmçinin 19736 nəfərin koronavirusdan sağalaraq xəstəxanalardan buraxıldığını da vurğulayıb. Eyni zamanda İran Səhiyyə Nazirliyinin sözcüsü 1403 nəfərin vəziyyətinin ağır olduğunu söyləyib. Almaniyada koronavirus infeksiyasından həyatını itirən xəstələrin sayı 1153, yoluxanların sayı isə 85439 nəfər olub. Bu barədə Səhiyyə və Sosial İşlər Nazirliyinin hesabatına əsasən NTV telekanalı məlumat yayıb. Ölkədə koronavirus infeksiyasının yayılmasının episentri Bavariyadır. Qeyd edək ki, Almaniyada gündə təxminən 150 nəfər virusun qurbanı olur, 5500 nəfər isə virusa yoluxur. İspaniyada bir gündə koronavirusa yoluxanların sayı 7000-i keçib. İspaniya Səhiyyə Nazirliyinin məlumatına əsasən bununla da ölkədə virusa yoluxanların ümumi sayı 124700 nəfər olub. Virus qurbanlarının sayı isə bir gündə 809 nəfər artaraq 11744 nəfərə çatıb. Yoluxanlardan 34200-ü sağalıb, 65000 nəfər isə reanimasiyaya yerləşdirilib. Beləliklə, aprelin 4-də aktiv yoluxma hallarının sayı 79000 nəfərdir.
Azərbaycanda hava şəraiti dəyişəcək. Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, aprelin 6-sı səhərdən 9-u gündüzədək Bakıda və Abşeron yarımadasında hava şəraiti qeyri-sabit keçəcək, temperatur tədricən aşağı enəcək. Rayonlara gəlincə aprelin 6-sı səhərdən 9-u gündüzədək hava şəraiti qeyri-sabit keçəcək. Arabir yağış dağlıq ərazilərə qar yağacaq, bəzi yerlərdə intensiv olacaq, çaylarda sulluğun artacağı ehtimalı var. Bu və digər xəbərləri daha ətraflı TV xəbərin saat 18 və 20:30 buraxılışlarında izləyə bilərsiniz.